Hər vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanlı məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizdə sizə təqdim edəcəyimiz sujetlərin anonslarına baxaq. Xırdalanda aşkarlanan qanunsuz tikilinin aqibəti necə olacaq? Əlillik pensiyası kəsilən vətəndaş problemə üz tutdu. Sabunçu rayonunda yerləşən Sabalan yaşayış massivinin problemləri. Abşeron rayonu Xırdalan şəhərində yerləşən AV Park yaşayış kompleksinin sakinlərinin şikayəti əsasında Fövqəladə Hallar Nazirliyinin nümayəndələrinin iştirakı ilə əraziyə baxış keçirilib. Real TV olaraq biz də hadisə yerindən sujet hazırlamışıq. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində üzərinə düşən işlərin icrasını davam etdirir. Abşeron rayonu Xırdalan şəhərində yerləşən AV Park yaşayış kompleksinin sakinlərinin şikayəti əsasında Fövqəladə Hallar Nazirliyinin nümayəndələrinin iştirakı ilə əraziyə baxış keçirilib. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikinti işləri dayandırılıb və ərazi nəzarət götürülüb. Bina sakinləri yaşadıkları binanın zirzəmisində olan tikinti işlərinin birbaşa olaraq onların həyatlarına təhlükə yaratdığını deyirlər. Bax, bu zirzəmilər burada yaşayan əhaliyə məxsusdur. Qanuni mülküdür. Müqavilə bağlandığından 219 bin müqavilə bağlandığı andan bizim mülkiyyətimizdədir. 1 mart tarixində biz AF inşaata məktub göndərmişik ki, orada tikintilər dayandırsın. İstəyim odur ki, tikintilər dayandırılsın. Əgər doğrudan da burada fəaliyyət göstərən adamlar varsa, onlar AF-da verdiyi pulları alsın, gəlib burada sakinlərlə bir mütənasib dil tapsınlar, müqavilə bağlasınlar. Müqavilə bağlanan sonra müqavilə müvəqqəti istifadəyə vermək hüquqları var sakinlərin. Ərazidə çəkiliş apardığımız zaman obyekt sahibi dəfələrlə işimizə mane olmaq istəsə də, biz onun da fikirlərini öyrənmək qərarına gəldik. Lakin müxtəlif yollarla boyun qaçıraraq müsahibə verməkdən imtina etdi. Hətta işimizi icra etdiyimiz halda bizə təzyiqlər göstərməkdən də çəkinmədi. Uşaqlar orada oynayırlar, orada kafel vırılacaq, orada meklak vırılır. İnsanlar üçün ancaq orada insanlar üçün keyfiyyət var orada. Başqa bir şey yoxdur orada. Yəni uçmaq təhlükəsi yoxdur orada. Uçmaq təhlükəsi yoxdur. Yoxdur. Yoxdur elə bir şey. Orada elə bir şey yoxdur. Hə, yəsiyəm mən oranı. Bəs o niyə qeyri-qanuni hərəkət? Qeyri-qanunidir orada. Burada qeyri-qanuni bir şey yoxdur. Nazirlik tərəfindən əraziyə bağış keçirilir. Əraziyə bağış verilib. Yerləsiz söküb davam edir. Nazirlik tərəfindən bu dəqiqə hal-hazırda görülən iş, nazirlik tərəfindən verilən sənəd üzərində bərkitmə işləri var orada. Həmin o işləri görürsən, dəmir bərkitmə verib bizə. Biz də o işləri görürük. Çox target deyil. Lakin sahibkar bir müddətdən sonra müsahibə verməyə razılığına gəlib, müxtəlif yollarla özünə haqq qazandırmağa çalışdı. O, bu tikintinin sakinlərə heç bir narahatlıq yaratmadığını deyir. Ya gördünüz ki, bu dəmir bu günlər hal-hazırda. Burada o, həmin konstruksiya verilib ki, bu möhkəmlənmə işi geçsin burada. Ama bugün görülən iş budur. Görürsünüz də, görürsünüz bunu. Bunu görürsünüz, ama budur. Bu burada var, qalan da oradadır. Tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin dövlət tikinti müfəttişliyinin baş məsləhətçi müfəttişi Fərid Süleymanlı bildirdi ki, vətəndaşların kütləvi şikayəti əsasında hadisə yerinə dəfələrlə baxış keçirilsə də, lakin gecə saatlarında obyekt sahibi tikinti işlərini davam etdirib. Vətəndaşların dəfələrlə şikayəti, kollektiv şikayətlərinə əlaqədar olaraq hadisə yerinə baxış keçirilmiş. AF yaşayış massivində, AF kompleksi sayılan binada, binanın zirzəmisində pəncərə oyuqları, qapı oyuqlarına əvəz edilmiş, açıraq sökülərək əvəz edilmişdir. Bununla əlaqədar AF rəhbərliyinə dəfələrlə yazılı formada müraciətlər olunmasına baxmayaraq, hal-hazırda heç bir tədbir görülməmişdir. Hal-hazırda tikinti işləri buna baxmayaraq davam etdirilir. Bununla əlaqədar olan inzibati xətalar məcəlləsinə uyğun olaraq AF rəhbərliyi məcəlləyə uyğun olaraq cərimələnəcəkdir. Yəni protokol tərtib olunacaqdır. Eyni zamanda rayon icra hakimiyyətinə də bu barədə məlumatlar verilmiş.
Amma hal-hazırda işler devam ettirilir. Məsələdə ittiham olunan AF İnşaat Yaşayış Kompleksindən münasibət öyrənməyə qərarına gəldik. Qurumun mətbuat xidmətinin rəhbəri Kənan Məsdəliyev məsələyə aydınlıq gətirdi. Biz AF İnşaat MMC olaraq binaların tikintisi və satışı ilə məşğul olduq. Buraya həm binalardakı mənzillər, həm də digər məkanlar daxildir. Şahid olunan məkanla bağlı onu qeyd edə bilərik ki, biz şirkət olaraq həmin yeri zirzəmi olaraq satmışıq. Alıcının bundan sonra həmin zirzəmini qeyri-yaşayış sahəsi kimi istifadə etməsi, orada əlavə qapı və yaxud da ki, pəncərə açmasının bizə heç bir adəti yoxdur. Və sahibkar həmin adımı müvafiq inzibati orqanlardan, bu halda Fövqəladə Hallar Nazirliyindən müvafiq rəyə alaraq həyata keçir. Bizdə olan məlumata görə həmin sahibkar həmin rəyə alıb və işi də ona görə aparır. Yəni bu məsələdə iki tərəf var və onlar sahibkar və müvafiq orqanlardır. Problem varsa da onlar öz aralarında həll etməlidirlər. AF İnşaat MMC-nin burada tərəf və hədəf kimi göstərməsi doğru saymır, məsələ ilə bağlı heç bir məsuliyyət daşımadığımızı bildiririk. Ümid edək ki, bu problem sakinlərin xeyrinə öz əlini tapacaq. 44 günlük vətən müharibəsi zamanı şəhidliyi zirvəsinə ucalan Anar Heydərovun adına inşa edilən xatirə bulağının açılış mərasimi keçirilib. Şəhidin xatirəsi doğulduğu Şamaxının Məlhəm kəndində əbədləşdirilib. Vətən müharibəsində igidliyi ilə seçilən oğullarımızdan biri də kapitan Anar Heydərov olub. O, 1988-ci ildə Şamaxıda dünyaya gəlib. Daha sonra ailəsi ilə birgə Sumqayıta köçən Anar uşaqlığından vətənpərvərliyi ilə seçilib. Elə bu sevgi onu hərbi sahəyə aparıb. Müharibənin başlamasına hamıdan çox sevinənlərdən olub Anar. Çünki onun da hər bir Azərbaycan hərbçisi kimi alınacaq qisası var idi. Polat Həkimov şəhid olanlar ondan sonra deyildi, deyildi ki, biz zabitlərindir, o generaldir, o bizim böyücümüz idi. O şəhid olandan sonra deyildi, bizim deyildi, ixtiyarımız yoxdur, deyildi ki, torpaqda deyildi, torpağımız o ermənilərdə olarlar, torpaqlarımız alındı. Şükür Allah'ım ki, şəhidlərin qanı yerdə qalmadı. Çox vətənpərvər, çox hədsiz, inarsan, mən bəlkə də eləncə bir uşaq görməmişdim. O sevinirdi ki, hətta gözünə yaş gəldi. Qızım orada ki, Anar, bu nədir? Dedi, vətən sevgisinin göz yaşdı ki, müharibə başladı. Biz ki, vətənimizi, torpağımızı gəyib azad edəcəyik. 30-da son danışımda dedi ki, özü və yaxşı bax, uşaqlarımla müqayət ol. Vəssalam. Son danışımızda bu oldu. Mən oktyabrın biri saat 8-dən gün ortaya kim ona zəng elədim. Dəfələrlə telefonu açmadı. Hətta mesajda yazdım ki, mən zəng elədim, niyə açmırsan telefonu? Telefona zəng çatır. Həmin vaxt özü Anar şəhid olub. Həmişə fəxr eləmişəm, fəxr eləyəcəm. O mənim həmişə yanımdadır, yanımda da olacaq. Bulağın açılışında da hamıya təşəkkür eləyirəm bir-bir. Çox sağ olsunlar, hamısının Allah razı olsun. Şəhidimiz Anar Heydərovun xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə doğulduğu Şamaxı rayonunun Məlhəm kəndində adına inşa olunmuş bulağın açılışı olub. Tədbirdə şəhidin ailə üzvləri, dostları, qohumları, ziyalılar iştirak ediblər. Qonaqlara təşəkkür edirəm, minnətdaram. Bugün Anar Heydərovdan yadigar iki övladı qalıb, oğlu Emil və qızı Kübra. Onlar da atalarının adının əbədiləşdirildiyi bu tədbirdə iştirak ediblər. Bulaq kompleksində şəhid haqqında məlumat lövhəsi də asılıb. Tədbirdə çıxış edənlər Anarın cəsurluğundan, onun vətənə bağlılığından danışıblar. Şəhidin həyat yoldaşı Zərifə Heydərova bulağın rəmzi açılışını bildirən linti kəsib. Qeyd edək ki, şəhid kapitan Anar Heydərov Suqovuşan istiqamətində gedən döyüşlər zamanı şəhid olub. Şəhidimiz Suqovuşanın işğaldan azad olunmasına görə vətən uğrunda və igidliyə görə medalları ilə təltif edilib. Ürəyimdə körpəm var, mən şəhidəm, tək vətən sağ olsun. Verilişimizə Sabunçu rayonu Maştağı qəsəbəsinin Savalan yaşayış massivinin sakinləri müraciət edib. Məşhur dağın adını daşıyan yaşayış massivinin dağ boyda problemləri ilə İlkin Abbas tanış olub. Birlikdə izləyək. Çoxları isti havaların bitməsini arzulasa da, onlar payızın gəlməsini istəmir. Bunun üçün onların bəlli səbəbləri də var. Çünki yağışlı günlər başlayan kimi onların problemləri də çoxalır.
Sabunçu rayonu Maşdağa qəsəbəsinin dağ adı verilmiş Savalan yaşayış massivinin elə dağ boyda problemleri var. Ən əsası isə qəsəbə boyunca küçələrdə olan bu vəziyyət, yəni keçilməz yollar sakinlərin problem mənbəyinə çevrilib. Massiv sakinləri deyir ki, bizim bu küçələr yayda tozu, qışda da palçığı ilə məşhurdur. Gördüyünüz bu yol burada yaşayan sakinlərin gündəlik istifadə etdiyi yoldur. Qış aylarında isə buradakı vəziyyət daha da acınacaqlı olur. Yəni palçıqlı və keçilməz yollardan sakinlər hər gün iki ayaqqabı dəyişərək yollarına davam etməli olurlar. Bir sözlə, çarəsizlikdən bu artıq onların yaşam tərzinə çevrilib. Mənim ayaqlarım palçıq altında, zığın suyun içində gedirəm, o da yaramazdı. Buradan yola gedirsən, gedə bilmirsən, zığ palçıq. Bir yoldan bir maşın gələndə deyirsən ayaqlar, o yoldakı maşın məni görən yola sala bilərmi? Gedə bilərəm o maşından. Vəziyyətimiz yaxşı deyil. Yol bərbat vəziyyətdə, zığ palçıq olur qış vaxtında. Adam xəstəsini apara bilmir. Aparırsan kiməsə toz ziyanlıq yetirir. Ona görə heç olmasa bu istidə 40 dərəcə istidə canmalı sakinlər piyada çıxır yola. 2 kilometr yoldur. Hə, bu masivdə yaşayanların bir də avtobus qayıqısı var. İlin bütün fəsillərində insanlar hər gün kilometrlərlə məsafə qət edirlər ki, avtobus dayanacağına çata bilsinlər. Sakinlərin sözlərinə görə artıq illərdir ki, bu məhəllələr avtobus üzünə həsrət qalıb. İndi isə onların tək istəyi yaşadıqları əraziyə avtobus xətlərinin çəkilməsidir. Bir sözlə qarşılaşdıqları bu problem masivdə böyüdən kiçiyə hər kəsin narahat edən əsas məsələlərdən biridir. Uzaqdır yolumuz. Oradan bura düşürük 15 dəqiqə, 20 dəqiqə. Hər gün işə girib gələn adamıq. Yolumuz uzaqdır. Uzaqlığı deyək heç, amma marşrut istəyirik, marşrutumuz olsun. Qışda yolumuz çox pisdir. İndi yayın istisidir o deyək heç. Amma qışın yağışında, qarında əziyyət çəkirik. Girib gələ bilmirik. Zülümlə girib gəlirik. Skorpumuş lazım olanda, həkim lazım olanda gələn yox. Ondan sonra uşaqlarımız məktəbə gəlir. Uşağın birinə 30 manat biz pul verək ki, məktəbə yola salaq, marşrut tutaq yola salaq. Yolum yoxdur da, istəyirəm yolumuz çəkilsin, marşrutumuz olsun, uşaqlarımız rahat məktəbə getsin, gəlsin. Palçıqdan, zıqdan bəlkə qutaraq. Problemi bitib tükənməyi bilməyən Savalan yaşayış massivi ilə bağlı ərazi üzrə cavabdeh qurum Maşdağa qəsəbə bələdiyyəsindən münasibət öyrənməyə çalışdıq. Bələdiyyə sədri mövcud problemlərə aydınlıq gətirdi və avtobus probleminin qısa zamanda həlli ilə bağlı sakinlərə söz verdi. Savalan yaşayış massivi 90-cı illərdən sonra salınmış yaşayış massividir. Ona görə də burada infrastruktur tam qurulmamışdır. Düzdür, bu illər ərzində işıq, qaz, su problemini həll edilmişdir. Cənab Prezidentin Bakı ətrafı kənd və qəsəbələrin məhəllə yollarının çəkilməsi haqqında sərəncamından sonra yolların çəkilişinə başlanılsa da bu işlər müvəqqəti dayandırılmışdır. Yolların çəkilişi başa çatdıqdan sonra Bakı Nəqliyyat Agentliyinə müraciət edib, marşrut xətti ilə bağlı məsələ də öz həllini tapacaqdır. Bu məsələ gündəmdədir və yəqin ki, yaxın zamanda imkan daxilində həllini tapacaqdır. Sakinlərin rahatçılığı üçün əlimizdən gələni edəcəyik. Vədlər verildi, indi qalır deyilənlərə əməl etmək. Əks halda yağışlı qarlı günlərdə sakinlər hələ çox avtobus yolu gözləməli olacaqlar. İndi sizə təqdim edəcəyimiz süjetimizin qəhrəmanı 56 yaşlı Sənubər Məmmədovadır. Əslən Kürdəmir rayonunun Karrar kəndindən olan müsahibim duçar olduğu ağır xəstəlikdən müalicə almaq üçün 10 il öncə Bakıya köçüb və bugün Höfsan qəsəbəsində yaşayır. İkinci qrup əlili olan Sənubər xanım bugün üzləşdiyi çətinliyi verilişimizdə bölüşüb. 56 yaşlı Sənubər Məmmədovanın bugün ən böyük arzusu sağlamlığına qovuşmaqdır. O, 2012-ci ildən ağır psixoloji xəstəlikdən, paranoid şizofreniyadan əziyyət çəkir. Elə bu diaqnozla da Sənubər Məmmədovaya 9 il öncə ikinci qrup əlillik təyin olunub. Bu, azmış kimi 2017-ci ildə həm söhbətimizə həkimlər daha bir sarsıdıcı diaqnoz qoyurlar. Uşaqlıq boynunun karsinoması. Artıq 4 ildir ki, həm də xərçəngdən əziyyət çəkən Sənubər Məmmədov mütəmadi olaraq şualar qəbul edir, həkim müayinələrindən keçir. Amma bugün o, sözü gedən müalicələri davam etdirməkdə, lazımi müayinələrdən keçməkdə çətinlik çəkir. Sənubər Məmmədov deyir ki, böyük haqsızlıqla üzləşib. Belə ki, onun 2012-ci ildən 50-lik dərəcəsinə görə aldığı pensiyası kəsilib. Halsızım, yəni əməliyyat olunmadım. Ora yazılıb da hamısı bəd hasil olduğuna görə dedi. İrana da getdim, orada dedi ki, əl vura bilməri, üst olda qalarsa. Belə də nə bilim, ağrıyırdım, getdim, bilmədim heç. Belə şey olar məndə. 4 ildə ki, elə belə
qalmış o yollarda. 3 aydan bir müayeneye gidirəm. Bütün hamısı orada nə lazımdır yazılıb da. MRT-si, UZ-si, rengini, hər şeyi. Qeyd edək ki, Məmmədovlar ailəsi 7 nəfərdən ibarətdir. Sənubər xanımın yoldaşı Mirzə Məmmədov deyir ki, həyat yoldaşının üzləşdiyi xəstəliyi müalicə etmək üçün onlar 2012-ci ildən yaşadıqları Kürdəmir rayonunun Karrar kəndindən Bakıya köçməli olublar. Bugün 3 nəvə sahibi olan Mirzə müəllimin ailəsində yalnız oğlu işləyir, fəhləliklə məşğuldur. Məhz bu səbəbdən də yoldaşının müalicəsinin davamı məhz onun aldığı pensiyadan asılıdır. Bu da gedirəm, deyir 6 aydan sonra gələrsən. Mən 6 aydan sonra mənim yaxşımın müalicələri nəyini elətdirəm? Ve babalar hamısı MRT idi, baba, 7 dənə, 8 dənə, hər 3 aydan bir bu MRT olunur, müalicə alınır. Bir özünün pensiyası nə edirdim, daha pis yaxşı yola verirdim. Sənubər Məmmədovanın müraciəti ilə bağlı suallarımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova cavablandırdı. Kürdəmir rayon sakini Məmmədova Sənubər Adil qızının əlillik müddəti 2016-cı ildə elektron sistem tərəfindən 5 il müddətinə avtomatik olaraq uzadılmışdı və 2021-ci ilin aprelin 28-də vətəndaşın əlillik müddəti qanunvericiliyin şərtlərinə uyğun olaraq başa çatmışdı. Daha sonra Sənubər Məmmədovanın yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsi, yəni Kürdəmir rayon mərkəzi xəstəxanası tərəfindən elektron sistemə yeni göndəriş forma 88 daxil edilib, əlillik müddətinin uzadılması ilə bağlı və təbii olaraq qanunvericiliyin şərtlərinə uyğun olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən xanımın əlilliyi ilə bağlı müvafiq qərar veriləcək. Biz isə öz tərəfimizdən Sənubər Məmmədovaya üzləşdiyi problemi geridə qoymağı və tezliklə şəfa tapmağı diləyirik. İnanmaq istərdik ki, hər bir vətəndaşımızın üzləşdiyi problem düzgün və ədalətli istiqamətdə öz həllini tapacaq. Verilişimiz bugünlük işini yekunlaşdırır. Sizinlə sabahdək sağollaşırıq, siz isə Real TV-ni izləməkdə davam edin. Sağ olun, salamat qalın.